Daş kərxanasında fəhli ölüb. Qaradağ rayon prokurorluğundan verilən məlumata görə ölən şəxs 49 yaşlı Coşqun Səfərovdur. O, Güzdəy qəsəbəsində yerləşən daş kərxanasında fəhli işləyirmiş. Hadisədə elə iş vaxtı baş verib. O, qəflətən kombaynın geriyə hərəkət eləməsi nəticəsində müxtəlif dərəcəli bədən xəsarətləri alaraq hadisə yerində ölüb. Faktla bağlı cinayət işi başlanılıb.